Ümumiyyətlə Kotlin'dən başlayaq. Kotlin'dən qabaq biz başlayaq belə deyim də mobil proqramlaşdırmadan. Mobil proqramlaşdırmaya gəlməmişdən qabaq biz başlamalıyıq proqramlaşdırmadan. Ümumiyyətlə nədir proqramlaşdırma? Nə üçün istifadə olunur? Proqramlaşdırmanın bir neçə istiqaməti var. Onlardan biri webdir. Yəni ən populyarıdır bu günləri. İki hissəyə bölünür. Frontend və backend olaraq. Aydın mı? Deməli, Aha. web proqramlaşdırma var və frontend backend olaraq iki hissəyə bölünür. Birinci budur. İkinci proqramlaşdırma istiqamətimiz bizim deməli nədir? Bir dəqiqə. Web proqramlaşdırma iki hissəsi var. Frontend və backend. Frontend nədir? User interface bir növ mobil developersən desən, mobil bir növ frontend-ə bənzəyir. Backend nədir? Databaz ilə əlaqə qurmaq üçün istifadə olunur. Sən deyə bilərsən ki, mən mobil developeram, backend-i nə edirəm? Yəni o vakansiya şeylərində görürsən də, düzdürmü? O şeylər var orada ki, API ilə işləmə bacarığı, filan şeylə işləmə bacarığı, JSON formatını tanıma, XML formatını tanıma. Aydınmı mı? Yəni sən işi Açıq bu dediklerimi başa düşmədim. API'lar falan yani. Onları indi Onları zamanla anlayacaqsın, narahat olma. Ama anladım. vakansiyalar diyorsan bir dənə Kotlin istəmir. Səndən əlavə texnologiyalar da istəyir. Bəli. Peki. Bir de Bunlardan biri. mobilin backend versiyası demiştin. Sen demiştin deyəsən derslerin birinde çıxıb. Elə bir şey var yani. Kotlin'in var, bəli. Ha, tamam. Kotlin backend-də də işləyir. Web dil olaraq işləyir də belə deyim. Java'da backend-də də işləyir, mobildə də. Yəni bir dil bir neçə sistemdə işləyə bilir. Bu arada Kotlin təkcə şeydə işləmir, Android-də işləmir. Multiplatformu var, iOS-da da işləyir. Deməli birinci web. Web nədir? İki yerə bölünür. Frontend və backend olaraq. İkinci məsələ var, database proqramlaşdırma, bazaları proqramlaşdırırıq biz burada. Yəni informasiya mən qutudan hər hansı bir şey yazıram, o gedir bazaya düşür. Aydın mı? O databaza proqramlaşdırmadır. Yəni mən bazanı kodlayıram. Hər hansı bir baza yaradıram, ora tablolar qoyuram, ora sorğular göndərirəm və s. Üçüncü istiqamətimiz desktopdur. Bu nədir? Yəni kompüterlər üçün. Məsələn, Zoom var ya. Zoom özü desktop application-dır, yəni masaüstü application-dır. Zoom-dan əlavə, məsəl üçün, sənin kompüterində var Chrome, sənin kompüterində var Paint. Bunlar desktop application-lardır. Aydındır mı? Əsasən kodlanır Java, C++, C# kimi və ya C və yaxud da C kimi dillərini. Aydındır mı? Bundan əlavə var mobil proqramlaşdırma. Mobil proqramlaşdırma isə özü bir neçə yerə bölünür. Birazdan bura gələcək. Mobildəsə, mobil nədir? Mobil cihazlar üçün, telefonlar üçün, əsasən tabletlər üçün proqramların yazılmasıdır. Amma bunun növləri var. Bizim əsas mövzumuz mobil proqramlaşdırma olduğuna görə bunun içərisinə biz girəcəyik. Sonra var sistem proqramlaşdırma və yaxud da robot proqramlaşdırma var. Buna paralel. Bu nədir? Məsəl üçün bax lift sistemləri var və yaxud da hər hansı bir bizim paltar yuyan var, kofe maşını var, xaladelnik, soyuducular falan var. Bax bunların içində də əslində bir proqram var. Təbii ki, smartlarını. Məsəl üçün kondisioner var ki, mesaj göndərirsən avtomatik olaraq nə olur? O işə düşür. Və yaxud da mesaj göndərirsən qapı açılır. Barmağını qoyursan sənin barmağını tanıyır və yaxud da üzvü tanıyır, qapı açılır. Aydındır mı? Bunlar nə robot texnika və yaxud da sistem proqramlaşdırma, robot proqramlaşdırma və yaxud da sistem proqramlaşdırma. Əsasən C və yaxud da C++, Python kimi dillərlə yazılır, amma eyni şey JavaScript-lə də yazıla bilər, Kotlin-lə də yazıla bilər, o fərqi yoxdur. Amma əsas ana texnologiyaları maşın dilinə yaxın olan proqramlaşdırma dilləridir. Sonra bundan əlavə var game proqramlaşdırma. Bu xüsusi bir hibrid tipdir. Game proqramlaşdırma nədir? Sən mobillə də, weblə də, desktopla da, hətta belə deyim də robot texnika ilə da nə edə bilirsən? Sən götürüb belə deyim də game proqramı yaza bilirsən. Yəni oyun yaza bilirsən. Əslində oyunların hər biri bir proqramdır. Yəni oyun yeni bir şey deyil, proqramdır. Sadəcə orada oyunlarda yazılma məntiqi, yəni o alqoritmik məntiq deyirlər. Yəni proqramın hər bir proqramın məntiqi var da. Məsəl üçün mən bir dənə veb sayt qururam və yaxud da mobil applikasiya qururam. Nədir? WhatsApp. Götürürəm bir dənə ekran qoyuram bura, düzdürmü? Ekranın içinə bir dənə chat qoyuram. Bura mesajlar gəlir, sola sağa düşür. Aşağıya bir dənə yazmaq üçün qutu qoyuram. Bir dənə də göndərmək üçün nə qoyuram? Ox qoyuram. Yazını bura yazır. Okey. Və düyməyə vuranda gəlir düşür yuxarıya. Aydındır? Bu nədir?
Bu proqramın yazılma məntiqidir. Yəni mən bir chat proqramı yazmaq üçün bundan istifadə edirəm. Belə bir məntiqizdir. Amma oyun proqramlaşdırmasında isə düsturlar, məntiqlər biraz fərqlidir. Ona görə hər kəs oyun yaza bilmir. Amma hər bir dillə demək olar ki, oyun yazmaq olar. Sən Kotlin-sən, okey, oyun yaza bilərsən. Sən Java-sın, okey, oyun yaza bilərsən. Amma oyunun yazılma məntiqini anlamısansa. Təbii ki, biz gedişatda hər birindən istifadə edəcəyik. Chatda düzəldəcəyik biz, oyunda düzəldəcəyik kursumuz müddətində. Kursumuz müddətində hər hansı bir digər applikasiya satış platformunda düzəldəcəyik şey o bizdədir. Yəni hər birindən öyrənəcək ki, az-az da olsa məlumat alacaq ki, yəni necə işləyir bunu öyrənəcək. Səbəbi nədir bunun? Sabahları sən bilmirsən. ERP sistemində işləyə bilərsən sən. Sən gedib hər hansı bir oyun şirkətində işləyə bilərsən. Sən gedib hər hansı bir satış sistemində işləyə bilərsən. Hər hansı bir chat sistemində işləyə bilərsən, ona görə bunların yazılması haqqında məlumatın mütləq olmalıdır. Okey? Tamam. İndi keçək mobil proqramlaşdırmaya. Mobil proqramlaşdırmanın bir neçə istiqamət var. Onlardan əsas istiqamət mobil proqramlaşdırmada nədir? İki yerə bölünür. Native proqramlaşdırma. Native bilsən nədir? Yəni doğma. Yəni öz proqramlaşdırma dilləri vasitəsilə və yaxud da cross platformlu proqramlaşdırma və yaxud da hibrid proqramlaşdırma. Bu da ki, hər hansı bir frameworklər vasitəsilə neynəmək, mobil proqram düzəltmək üçün istifadə olunur. Deyə bilərsən ki, arasında fərq nədir? Native proqramlaşdırma deyəndə biz nə başa düşürük? Ümumiyyətlə, mobil proqramlaşdırma deyəndə hal-hazırda mainstream olan əsasən iki dənə dil var. Yəni, əsas iki dənə ana dil və əsas iki dənə də ana platform var. Bunlardan biri iOS platformudur. Hansı firmanındır? Apple'ın. Apple'ındır. Diğeri isə Android platformudur. Android'ındır. Hansıdır? Windows. Google'un. Google. Bəli, Android, Google. Ha, Android, Google. İndi Windows Phone var, Symbian falan bunlara girmirik. Əsas populyar olan iki dənə platform var. iOS və Android. Okey? iOS'u proqramlaşdırmaq üçün istifadə etdiyimiz proqramlaşdırma dili native proqramlaşdırma dili. Native yəni nədir? Yəni onun öz doğma dili, yəni əsas dili adlanır nə? Deməli ki, Swift. iOS'ta çıktı. Swift. Aha. Android'de ise əsas Kotlin. native dili Kotlin'dir. Ama paralelde sen Java ile de, Objective-C ile de kodlar yazabilirsin. Program yazabilirsin. Native dil nedir? Yani bu platform bu dili bilavasitə anlayır. Necə? Azərbaycanlıdır, fərz eləyək, Android var. Android bir adamdır, fərz eləyək. Yani bir şəxsdir. Onun öz ana dili var. Düzdür mü? Məsələn, Aha. Azərbaycan dili. Sənin ana dilin nədir? Azərbaycan dili. Düzdür. Azərbaycan. Azərbaycanca danışılan demək olar ki, hər sözü anlayırsan. Doğrudur mu? Ama paraleldə sən rus dili bilirsən. Düzdür. Ama rus dilini de anlayabilirsin. Yani ben senden Rusça da danışabilirim. Veya da İngiliz dilini bilirsen İngilizce de danışabilirim. Bilirim. Ama ele sözler olabilir ki sen onu Rus dilinden anlamayabilirsin. Düzdür. Çünkü doğma dilin değil ya. Anladın? Bak. Mobil platformla hibrid cross platform arasında fərq budur. Ne sual var? Sualım odur ki, həm Android, həm iOS native proqramlaşdırma gedir də yanında. Swift yox. Hər biri üçün native və hibrid var. Yəni Swift bu cross platform getmir də. cross platform başqadır. Səbirli ol. Bax, Android özü bir platformdur. Android biz kod proqramlaşdırmasından söhbət gedirik. Əgər mən Kotlin-dən yazıramsa, bax Kotlin-dən yazıramsa Kotlin. Kotlin. Okey. Bu Android'in native'idir. Yani ha öz doğma dilidir yani Yani başa düştüm. Swift'le İOS'unki de hibrit öz doğma. yazıramsa, neyini Ha edelim? bildim. Bu da iOS'un ana dilidir. Ha Bir bildim de başa düştüm. bazı frameworkler veyahut da bazı diller veyahut da bazı kitapxanalar, bazı teknolojiler var ki, bunlar özü paralelde adlanır ne? Cross veyahut da hibrid platformlu application'lar. Bunlar neyini? Hem iOS'da işleyir, hem Android'de işleyir. Bak, Rus'un ana dili Rus dilidir. Yani iOS'un ana dili Swift'ti. Kotlin, Android'in ana dili Kotlin'di. Azerbaycan'ın da ana dili nedir? Azerbaycan dili.
Okey. Bir de elə adamlar var ki, həm Rusa anlayır, həm Azərbaycanlıdır. Aydındır? Bax, bu cross-dur. Bu hibriddir. Aydındır? Yəni, iki dildə də danışa bilir. Amma bəzən bu adamların belə problemi olur. Rus dilində hər hansı bir söz çıxır, onu eləyə bilmir. Bax, cross platformunda belə bir şey olur. Ya, məsələn, iki dil bilən adam nə olur? Ya çox sürətli danışa bilmir, ya çox sürətli düşünə bilmir və yaxud da elə sözlər var, mənasını anlamaya bilər də, düzdür? Hibrid platformunda belə bir şey olur. Kotlin-dən eləyə biləcəyin hər şeyi hibridlə eləyə bilmirsən. Amma əksər şeyləri eləyə bilirsən. Böyük əksər şeyləri. Yəni, ölkədə sən mənə elə bir proqram deyə bilməzsən ki, onu hibridlə yığa bilməyək. Məsələn, React Native-lə və yaxud da Flutter-lə ölkənin istənilən bank sistemini yığmaq olar. Və çox sürətli də super dişdir. Heç onu sən belə və yaxud da sən olmasan əksəriyyəti başa düşməz ki, bu React Native-lə yığılıb. Aydındır mı? Ya professionallar belə anlaya bilməz əgər doğru yazılıbsa. Və yaxud da Kotlin-dən elə bir kod yazarsan ki, o pis gündə olar. Burada əsas məsələ kod yazma məntiqindədir ya. Sadəcə olaraq məsələ nədir? Bəzi yerlərdə bu hibrid və native arasındakı fərq görsənir. Məsəl üçün, sən böyük oyunlar yazanda və yaxud da böyük performanslı application-lar yazanda, məsəl TikTok kimi application, məsəl üçün Twitter kimi və yaxud da Twitter bu arada bəzi yerlərində istifadə eləyir native-i. Və yaxud da Instagram kimi, Instagram'da da native var, cross-da var və yaxud da hibriddə yəni. Və yaxud da Facebook kimi, bu arada Facebook'da da həm cross var, həm native var. Onların bəzi böyük performans tələb edən hissələri var ki, yəni orada çox böyük yük var da. Yəni proqramın yüklənməsi nədir? Çoxlu şeylər icra eləyir. Nə bilim, şəkil çəkir. Məsələn, Instagram'ın ən böyük şeyi nədir? Instagram nədir? TikTok'un. Durmadan nədir orada? Videoları çıxır da, düzdür mü qabağı var? Burada sənin performansa ehtiyacın var, yəni sürətə ehtiyacın var və gücə ehtiyacın var da, yəni artı əlavə gücə ehtiyacın var. Və yaxud da şey, məsəl üçün Netflix-in və yaxud da ola bilər ki, YouTube-un görsən böyük bir gücə ehtiyacı var. Məsələn, bank sistemləri niyə bunu eləyirlər? Əksər halda native yığırlar, düzdür. Hər bank sistemi yox. Məsəl üçün dünyanın bir nömrəli bank sistemlərindən biri səhv eləmirəmsə Riyad Bankdır, şeydədir, ya Dubai'de olmalıdır. O bank sistemi, bankın mobil applikasiyalarından biri şeydə yığılıb, React Native'de yığılıb və React Native'de yolu oper axtarırlar hər dəfə və hər dəfə də çox yaxşı maaş verirlər. Məsələ nədir? Yəni, sadəcə bizdə belə bir şey var da, bizdə yox əksər yerlərdə, ana dilindən yazıb qarantiliyirlər. Niyə? Çünki React Native kimi, Flutter kimi, Kiwi kimi, Xamarin kimi və yaxud da Ionic kimi texnologiyalar telefonun içərisində çıxan yenilikləri, məsələn, Android-də yeni bir şey çıxıb. Məsəl üçün, bu yaxında nə gəldi? NFC, düzdür mü? O kartlar var, təmassız kartlar və yaxud da biometrik parametrlər, barmaq izi, nəm üz izi. Bu kimi funksionallıqlar gələndə Kotlin və Swift, yəni native dillər bunu avtomatik dəstəkləyir. Yəni bir dilə də update verirlər ki, dil bunu dəstəkləsin. Aydındır? Amma ki, native cross-da isə və yaxud da hibriddə isə belə bir şey olur. Sən hibrid dili düzəldən o firma ki var, məsəl üçün React Native-in arxasında durur Facebook. Şeyin arxasında durur, Flutter-ın arxasında durur Dart dili Google. Bax bunlar həmin o cross platformlu application-a pluginlər yazmalıdır ki, yəni Kotlin-də gedib bir kitabxana yazmalıdır, bir rozetka düzəltməlidir ki, bax sən o rozetka vasitəsilə gedib biometrik parametri, üz izin, barmaq izin və yaxud da NFC kartdan gələn məlumatı oxuya biləsən. Başa düşdün? Yəni yeni bir native demək olar ki, cross-a bərabərdir. Yəni bir-birinə bərabərdirlər. Amma bəzən yeniliklər çıxanda cross native-i gözləməli olur ki, native bu yeniliyi özünə gətirsin, mən onu istifadə edeyim. Yəni asılılıq bu istiqamətdədir. Aydındır? Cross-un dezavantajı budur. Böyük performans problemi, böyük həddindən çox applikasiyalar böyük olanda orada performans problemi yaşana bilər. Ölkədə elə bir application yoxdur. Varsa da yəni üzdə deyil. İkinci məsələ budur ki, yeniliklər gələndə cihaza cross platformun onu dəstəkləməsi gecikə bilər. Məsəl üçün, bir ay sonra, 2 ay sonra.
Aydındır mı? Amma avantajı nədir? Bir dənə platforma kod yazırsan, hər yerdə işlədirsən. Məsəl üçün, mən React Native-lə və yaxud da Ionic-lə işləyirəm paraleldə. Düzün desəm sənə, Kotlin-i belə deyim də, iş yerindən, məsələn, remote-da olan işlər var da, remote iş yerindən və yaxud da xarici iş yerlərindən bilavasitə tələb qoymayıncaya qədər mən Kotlin-i şey eləmir, istifadə etmirəm. Səbəb nədir? Freelance layihə götürmüşəm. Niyə Kotlin işlədim ki? Elə götürürəm, React Native-də yazıram applikasiyanı və yaxud da Ionic-də yazıram applikasiyanı. Həm Android üçün çıxardıram, həm iOS üçün çıxardıram. Həm də ki, web Anladım. üçün çıxardıram. Aydındır? Yəni bir dəfə kod yazıram, hər ikisini də işləyir. Necə sən... Bəs biz öğreneceği yok mu React Native'i? Native xeyr, ayrıca bir bölmədir. O ayrıca dərsdir də, belə deyim. O Kotlin öyrənirsənsə, ya Kotlin-dən sonra keçəsən. Orada işte JavaScript öyrənirsən falan. Yəni o bu günləri bizim dərsi mövzusu deyil. Çünki Kotlin belə deyim də, tam başqa bir branchdir. Qoldu, budaqdır. React Native tam başqa qol, budaqdır. Əgər istəsən, belə deyim də, sonda baxarıq gedişata. İstəsən, onu kursumuza əlavə eləyərik. Amma avantajı nədir? Freelance iş götürəndə çox işə yarayır. Yəni, mən şəxsən deyim, React Native ehtiyacdan öyrənmişəm desəm yeridir. Yəni, mən Kotlin bilirdim, amma məsələn nədir? Ehtiyac yarandı, React Native öyrəndim. Çünki niyə baxdım, gördüm, həm şey yazıram, həm Android yazıram, həm iOS yazıram. Aydınım. Okey. Məsələ burasında da düşsün. React Native və yaxud da Flutter kimi texnologiyalar sənə çox böyük iş imkanı verir. Yəni bir də yerdə yaz, hər yerdə işlət falan. Amma əksər halda bu günləri vakansiya açan şəxslər native dil tələb eləyir. Əksər halda. Ya həmişə demək bunu yanlışdır. Misal üçün Capital Bank bir vakansiya açırsa Kotlin. Çünki özləri Kotlin işlədirlər. Sən React Native-dən gelib sıfırdan onlara application yazman lazım deyil. Onların var olan application-ı inkişaf elətdirmən lazımdır. Və yaxud da Zintelecom, o birisi, bu birisi. Yəni bunlar neyin illər native dil tələb edirlər. Hə, sən əgər ingilis dilini öyrənib remota çıxsan, remotda məsəl üçün cross platformda iş tapma ehtimalı daha çoxdur. Təbii ki, orada Kotlin-də də iş tapma ehtimalı çoxdur. Ya, yəni demirəm, hər ikisi üçün iş tapma ehtimalı daha çoxdur. Amma sən Android developer-sənsə, təkcə React Native bilərək Android developer deyə bilməzsən özünə. Səbəb: React Native və yaxud da Flutter köməkçi texnologiyadır. Məsəl üçün, getdin, birdən-birə Android cihazında nəsə gəldi, fingerprintlə işləməlisən. React Native-in fərz eləyək ki, fingerprintlə işləmək üçün plugin-i yoxdur. Necə eləyəcəksən? Oturub gözləyəcəksən ki, Facebook bunu düzəltsin, sonra yazasan? Təbii ki, yox, düzdür. Bank sistemində işləyirsən, yenilik gəlir. Amma nədir? Sən bunu işlədə bilmirsən. Niyə? Çünki sənin istifadə etdiyin cross platformda bu plugin yoxdur. Aydındır? Ona görə biz nə edirik? Keçirik. Əsas ana texnologiyanı öyrənirik. Ehtiyac olanda, məsəl üçün, məndə bir dəfə ehtiyac olmuşdu bir şirkət üçün call center-da, deməli, gələn zəngləri yazıb Telegram qrupuna göndərən bir proqram düzəltmək istirdim. React Native bunu öz başına eləyə bilmirdi. Mən nə edim? Onda hələ Kotlin deyildi, Java idi. Götürdüm bu arada Kotlin'dən əvvəl Android-in ana dili Java olub. Götürdüm Java'da bir plugin yazdım və apardım, yerləşdirdim React Native-in içərisinə və React Native vasitəsilə o Java kodunu çağırdım və gələn zəngləri yazıb Telegram qrupuna göndərdim. Aydındır, yəni əgər mən onu bilməsəydim, Kotlin'i, daha doğrusu React Native'i, Java'nı bilməsəydim, mən o deyəcəkdim ki, belə bir proqram yaza bilmirik. Niyə? Çünki React Native bunu dəstəkləmir. Aydındır. Ona görə banklar da, iş yerləri də əsas tələb olaraq və yaxud da əsas texnologiya olaraq nəyi seçirlər? Main texnologiyanı, yəni native dili seçirlər. İndi bəzi banklar da var ki, onlar bunu eləyir. Baxır ki, məsələn, mənim strategiyamda fingerprint var, okey, React Native-də bu var və yaxud da Flutter-da var və yaxud da mənim strategiyamda biometri parametri yoxdur, götürür, onu istifadə eləyir. Aha, bildim. Aydındır. Belə. Məsəl üçün biz React Native-də yazdığımız application-lardan sənə nümunə göstərim. Bunu belə eləyim. İndi qrupa göndərdim, belə deyim də. Böyük şəxsiyə göndərdim, düzdür mü sənə deyəsən? Tamam.
Müsabaha. Bunların gördüğün applikasiyaların hamısı cross'du bu arada. Yani şey değil, native değil. Bu Ionic ile yazılıb. Mobil applikasiyadır. Rahat formada işləyir. Bu Ionic ile yazılıb. Çox böyük application'dır, mobil application'dır. Yani içerisinde real time mesajlaşma falan belə var. Bak. Bu şeyle yazılıb, React Native ile yazılıb. Elan saytıdır. İçərisində elan saytı yox, elan proqramı. Bilsən nəyə bənzəyir? Bu sahibinden.com var ya Türklərin. Onun belə deyim də Azərbaycan variantıydı. Çox böyük içərisində. Hətta görürsən Instagram'a çox bənzərdi. Instagram'ın yani demək olar ki bütün funksiyonallıqları bunun içində var idi. Əksər funksiyonallıqları da. Məsələn burada biz test eləmişdik. Çox uğurlu da işləyirdi. Sonra bizdə var idi. Bir dəqiqə. Məsəl üçün bu React Native'de yığılıb real time danışır belə deyim də sual cavab oyunudur. Aydın mı? Yani bu da çox bu oyundu, bildiğimiz oyundu. Ionic'de yığılıb şeyde o da cross platformdu. Yeterince böyük performansla da işləyir. Bu fitness application'ıdır. Kalorilerin falan ölçülməsi, fitness cədvəli vesaire var içərisində. Nədir bu? Yenə Ionic'le yığılıb. Yəni görsən applikasiyaların hər biri, məsələn oyun bax, baxırsan bildiyin Android application'dan demək olar ki, fərqləndirmək olur. Yəni bu hətta performans olaraq da yetərincə belə deyim də güclüdür. Məsəl üçün React Native'in saytına keçək. Misal üçün burada şeylər var. Onları istifadə edən kampaniyalar var. Bax görürsən bir dənə kodla həm desktopa, həm mobilə, yəni həm iOS, həm Android, həm iOS, həm də ki web üçün application düzəldə bilirsən. İstifadə edən şirkətlərə bax, Facebook özü istifadə edir, nə Messenger'da, Outlook'da, nə bilim WordPress istifadə edir. Sonra bir çox Tesla istifadə edir. Yəni Pinterest özü istifadə edir. Yetərincə böyük applikasiyalardır. Ya bunlar balaca applikasiyada deyil ki, deyim. Bacıyorsa Android iOS. Messenger özü böyük application. Aydın mı? Yani bunların her biri mesela için shopping. Amazon'un shopping şeyi var. Drop shopping'le bağlı. Bu özü mesela Kindle özü istifadə edir. Altta React Native görsen. Yani yeterince böyük şey de belə deyim. Community'si var. Arkasında da Facebook kimi güclü bir şirkət durur. Aydın mı? Yani bunun da support'un bu arada Facebook edir. Yani bu teknolojiye Facebook'un da. Belə. Eyni şey Flutter üçün də keçərlidir. Düzdür, mən Flutter'la işləmirəm. React Native var deyə, yəni belə deyim de ehtiyac duymuram Flutter'a. Yəni Flutter'da yetərincə güclü texnologiyada. Arxasında görsən eBay var, arxasında Alibaba var, sonra nə bilim Google var. Bir çox böyük şirkətlərdə paraleldə Flutter'da işlədir. Aydın mı? Okey. İndi Ionic var vesaire ve lafın hamısını da göstermeye ihtiyacı yoktu. Ama bu işin yine de temelinde ne durur? Kotlin. Ve ne inirik? Kotlin'de biz kod yazmalı için ümumiyyətlə indi keçə Kotlin hakkında kısa məlumat verə. Kotlin nədir? Kotlin JetBrains tərəfindən yaradılmış Java Virtual Machine üzərində istifadə olunan statik tipli bir proqramlaşdırma dilidir. 2017-ci ildə Google Android üçün rəsmi dil elan edib bunu və çox müasir dildir, öyrənməsi rahatdır. Aydın mı? Kotlin bir çox avantajları var. Bu avantajların indi adlarını sayacağım. Düzdür, sənin üçün belə deyim də heç bir şey ifadə etməsi də gələcəkdə xatırladacağım ki, nə? Məsələn, null safety var. Bu nədir? Daha az xətalar çıxartma. Yəni, məsəl üçün, hər hansı bir null informasiya çıxanda bu sənə xətaları belə deyim də proqramın çökməsini. Yəni, o proqramlar olurdu. Əvvəl çox baş, bəlkə də sən də qarşılaşmışsan. Proqrama girsən dayanır. Birdən-birə çöp. Aydın mı? O şeydi de belə deyim. Onun artık o kimi şeyler artık azalıb. Sonra Java'ya bakanda ama bir şey deyim. Dedi ya Kotlin'den qabaq Java'ydı da esas belə deyim de şey proqramlaşdırma dili de Android'dir. Java'ya bakanda daha çılpaqdı. Yani ne de müasirdi ve sadedi. Çılpaq bu mənada deyirlər. Aydın mı?
Məsəl üçün performans olaraq Java'dan daha çox performanslıdır. Yəni az da olsa fərqlənir, sürətlidir. Modulyar arxitekturadır və metodları belə deyim də Java'ya burada bir şey var ki, modulyar arxitekturadadır bu dil. Amma metodları Java'ya nispətən belə deyim də azdır. Amma Java modulları, o qədər çox metod və modullar var ki, Java çünki qoca dildir də, içərisində belə deyim də çoxlu funksionallıqlar falan dəstəkləyir. Aydın mı? Amma Java'dan fərqli olaraq bunun applikasiyaları biraz daha çox yer tutur. Aydın mı? Səbəbi isə bu bir çox şeyi modul olaraq yükləyir işlədir. Amma Java öz içərisindən belə deyim də default öz bazasından götürür. Kotlin əvvəl yazarkən JDK-ya bizim ehtiyacımız olurdu. JDK. Nədir JDK? Java Development Kit. Oracle'ın saytından yükləyirik bunu. Yəni biz dedik ana dil nədir? Java. Düzdür? Aydın mı? JDK-ya ona görə ehtiyac olurdu ki bizdə bir çox biz bəzən Kotlin'in içərisində Java'nın kitabxanalarını və yaxud da Java'nın modullarını istifadə edəcəyik. Yəni Kotlin'in bir dənə bir şey var. Ha, bir şey deyim. Kotlin özü bir dildir. Düzdür? Amma Kotlin işləməsi üçün ehtiyac duyur Java Virtual Machine'a, JVM-ə. Aydındır? Bir növ Kotlin JavaScript ilə Java'nın birləşməsi deyə bilərik buna. Çünki sintaks olaraq JavaScript-ə çox oxşayır. Amma alt sistem olaraq, kernel olaraq, nüvə olaraq referans alır Java'nı. Aydındır? Bakayım. Vacib deyil. Belə deyim də JDK, yəni Java Development Kit bizə yükləmək vacib deyil, amma bəzən Java modullarını istifadə eləyəndə problem yaşaya bilərik. Yəni normal Kotlin-də funksionallıqları yazırsansa heç də ehtiyac yoxdur. Amma Java Development Kit-də sən əgər şey yazırsansa, belə deyim də Java-nın modullarını işlədəcəksənsə mütləq ehtiyacın olacaq. Ona görə nə edirik? Oracle-ın saytına giririk, qeydiyyatdan keçirik. Qeydiyyatdan keçdikdən sonra bura gəlirik və download bölməsinə gəlirik. Linki göndərirəm sənə. Qrupa göndərəcəm bu arada linki. Onu yükləmiş ama deyim sana yani. Valla süper. Ama mən yenə də göndərirəm, qalsın orada. Keçirsən buradan versiyalar var. 22, 21, 17. Elə en son versiyanı yüklə. Və Windows bölməsinə keçirsən. Burada MSI faylını və yaxud da .exe-ni yükləyirsən. Aydın mı? MSI faylını tövsiyə edirəm. Okey. Ama dersi özür istedim 17'nin məsləhət görmüştün ama 22'nin de üstünde demiştin işleyirler. 22 artıq da o dərsdə çox vaxt keçib, bildin necə. Ha, ben öyle bildim təzə ders de onun için. Bax, burada qeyd olunur ki, 22 ən yenidir. Üzərində işləyirlər. Amma bu nədir? Long term support. Yəni bu nədir? LTS versiya deyirlər də buna. LTS versiya 21-i dəstəkləyir. Yəni bu nə demək? 17 populyarıdır. Yəni bilirsən nədir? Şirkətlər bu dəqiqə böyük proqramların əksəriyyəti 17-nin üzərindədir. Aydındır? Amma 21 əsas belə deyim də hal-hazırda heç bir problemsiz işləyənidir. Okey, 22-dən yenisidir. Amma mən belə deyim də indi burada 17-dən yuxarı istədiyi, yəni təbii ki 17, 21, 22 istədiyi yükləyə bilərsən. Əksinə sənin istəməyənlər də yükləməyin heç bir problemi yoxdur. Niyə? Çünki problemlə qarşılaşacaqsan, biz onu çözəcəyik. Amma sabah işdə qarşılaşırsan, kimdən soruşacaqsan? Aydındır? Ona görə yəni çalış belə deyim də bu işdə qaçmaq, yəni belə problemdən qaçmaq yox, problemin üstünə getməyə, yəni heç bir şey yoxdur da, necə deyim? Problemi yoxdur. Aydındır? JDK-nı da ona görə işləyir ki, bir də GRE var. Java Runtime Environment-dır bu. Java proqramlarını run eləyərkən istifadə etdiyimiz əsas environment-dır. Ehtiyac yoxdur onu sən onu işlətməyə və JDK olsa kifayətdir. Bundan əlavə bir də nə var? Android Studio. Bu da bir də Android SDK. Bax, SDK. SDK. Yəni nədir? Software Development Kit. Android'ın software proqram deməkdir də, belə deyim. Android'ın proqram development kit-də alətlər çantasıdır. Yəni proqram yaratmaq kiti və yaxud da proqram yaratmaq alətləri. Aydın mı?
software developer, SDK. Yəni build programlarının build olması üçün fərqi yoxdur. Kotlin'de işləyirsən, fərqi yoxdur. Cross platform'da işləyirsən, React Native, sonra işləyirsən ola bilər, fərqi yoxdur. Flutter'da hansında işləyirsən işlə. Heç bir fərqi yoxdur. Sənin Android SDK'ya mütləq ehtiyacın var. Əks halda, yəni belə deyim də, elə bir sən ev tikməlisən, çəkicin, mismarın yoxdur, baltan yoxdur. Aydındır? SDK bunun üçün, Android SDK bunun üçün lazımdır. Bu Bəs VS Code ilə Android Studio'nu fərqləndirən nədir? Biz VS VS Code Code ilə işləmişdik. deyim. VS Code və Android Studio'nun ortak nöqtəsi budur ki, hər ikisi kod yazmaq üçündür. Sən eyni kodu orada da yazsan, burada da yazsan işləyəcək. Amma Android Studio IDE-dir. VS Code editor'dır. Yəni IDE nədir? IDE budur ki, belə deyim də, sənin bir şeyin var, proqramın var. Bir var hər şeyi sıfırdan özün yaratsın. Okey. VS Code'da hər şeyi sıfırdan özün yaratmalısın. Amma Android Studio'da isə bir düyməyə vurursan, o bütün environment yüklüyür, sənə bir münbit mühit verir. Hər şeyi rahat düymələrə qoyub. Aydın da mən. Və yaxud da sən bir dənə run düyməsinə vurursan, o gedir öz arxada bütün işlərin görür, sənə applikasiyanı çıxardır. Aydındır. VS Code'un avantajı burada, daha doğrusu Android Studio'nun avantajı buradadır. Bəs VS Code nədir? VS Code'da hər şeyi özün eləməlisən. Həm keçən konsola bu komandan yazsın, ha. Bu ki advanced səviyyədir. Yəni məsəl üçün birinci adətən neynirik? Android Studio öyrənirik, sonra özümüzə sual veririk. Bu düyməni mən necə eləyə bilərəm ki, düyməyə klik eləyəndə bu yox. Düyməyə klik eləyəndə işləməsin. Məsəl üçün şeydə işləsin. Necə deyim? Özüm konsoldan bunu run eləyim. O biraz advanced səviyyədir. Məsələn, mən LinkedIn-də bir ara belə bir şey görmüşdüm ki, yoldaşlardan biri paylaşmışdı ki, LinkedIn-ə keçək. Yoldaşlardan biri paylaşmışdı ki, bəs Visual Studio olmadan C# run eləmək olmur, pisliyi nədir, belə filan. Sonra mən LinkedIn-də bir şey paylaşdım ki, bir məqalə paylaşdım ki, əslində Visual Studio olmadan da run eləmək olur. Belə deyim də, bu dev da yazabileceğimiz editorlar. Değil burada. Visual CMD üzerinden de, yani CMD üzerinden de bunu C# run eləmək olur. Mən burada bir məqalə yazmışdım. İndi eynisini və burada göstərmişdim də necə olur. Eynisini Android Studio'da olmadan Android applikasiyası çıxarda bilərsən. Sadəcə sən bilməlisən ki, bunun üçün sən çox yaxşı bilməlisən ki, Android Studio birinci nə edir? Gedir SDK'nı kaldırır. Sonra SDK'ya bir komanda verir. Sonra gedir neyi kaldırır? Kaldırır senin device'ı. Device'ı var, hemen aplikasyonu atır. O aplikasyonu device'ında run edir. Yani telefonunda. Aydın mı? Veyahut da virtual device olabilirdi. İndi onu görəcəyik de. Virtual device nədir? Sen burada simulator veyahut da emulator. Aydın mı? Bir simülatör yaratmıştık. Telefon Bunlar Ramin'in kuş dili. yanında. Çok sade şeyler de var. Ha, Onları sade bu şeyler de onlar. arada kodlama ve şey bu işin çok asan tarafıdır. Narahat olma. Yani kodlama çok asandır. Sen esas bu dediğimi anla. Ki sen CVM'e ne için ihtiyacın var? SDK'ya ne için ihtiyacın var? Bu işin temelidir. Sonra integer string bu mantığı anlamaya çalış. Kodlama çok asandır. Ne var ki kodlama var? Kodlama 4 tane kodda da ezberledin. Sonra getirdin onu farklı formada düzdün. Ama onu necə düzəcəyi harda problem çıxanda necə həll eləmək lazımdır? Bunu öyrənmək lazımdır. Aydındır? Başa düşdün? Anladım. Okey. Belə eləyək. Bəlkə bir 5 dəqiqə fasilə verək. Olar. Zoom Olur. kesməyəcək. Mən ödənişli Zoom açmışam. 5 dəqiqə Aha. fasilə verək. Rekordu saxlayım. Rekordu. Devam eləyək. Deməli, biz nə dedik? Dedik ki, biz Android Kotlin'de kalmıştık da esas mesele nedir dedi bizim o IDE'den ona göre yani Android Studio'dan ona göre istifade edilir ki bizim ne olsun rahat formada düğmelere basarak edit program yaratabilir. Bunun için de Android Studio'nun saytına ve Kotlin yazmak için en belə deyim de en ideal en ideyalardan biri de budur. Alternatifler var ama en idealı budur ve özde Google'un resmi olarak desteklenir. Download'a vururuz ve kuala'nı yüklüyoruz. Okey mi?
Sən istəyirsən paylaş, biz yükləmə və quraşdırma işlərini tamamlayaq. Okey. Göstərim orada nə olur. Paylaşım. Aha, ekranı paylaş, zəhmət olmasa. Və o yükləmə aparacaq. Növbəti səfərdən artıq biz yavaş-yavaş başlayacağıq neynəməyə, kodlamağa. Okey. Keçirsən ara. Android Studio-ya yükləmişsən də, düzdürmü? JDK-nı Aha. yükləmişdin bəs. JDK'nı Okey. da yüklemişim. Dur. Yüklenenler burada. Windows E eləyirsən. Bak, kısa yolları da özündə not alarsan dəftər və Windows E. Yox, tələsmə. Windows E. Download bölümü. Orada download bölməsi var. Keçirsən ora. Yox, ora niyə? Bak, Windows E elədin. Yox, bunu bağla. Bura lazım deyil sənə. Bunu bağla. Windows E elə. Windows E. Download qolluğu var orada. Görürsən, keçdin ora. Görürsən, hər şey buradadır. Nə gərək var şey eləməyə? Deməli, sonra keçsən nə edirsən? Android Studio JDK. Gəl birinci JDK-nı yükləyək. Bara dissən WhatsApp-ı bağla. Mən sənə... Yükləmişdim Aha. mən JDK yükləndi bax mənde Ha, yükləmişsən. Next aha next deyək. Ne yapayım? Problem aha demək. Yükləmişsən. Ona yap. yok Tamam. yükləndi. Android Studio'ya yükləyirik. Ekran qaralacaq məndə. Çünki nəyə görə? Belə deyim də, orada bəzən istəyir, izin istəyir. Bay izin istədi səndən, düz deyindir. O izini verdin, sonra next next eləyirsən. Bu arada WhatsApp istəyirsən vur düşsün aşağıya. Bak, buradan ox var, ox Ha, buradan düşsün bir aşağı. dakika. Aha, çünki. Orada ox var, bak orada minus var. Minusa vur düşsün aşağı. Okey, Android'e keç. Ne Bak, inir? burada Android Studio bir de virtual device. İzah eləyəcəm, tələsmə. Android Studio zaten default yükləməlidir. Virtual device nədir? Sənin kompüterində o sol tərəfdə telefon açılacaq. Hər dəfə kodlamaq üçün, görmək üçün də. Sən iki yol var. Ya USB ilə telefonunu taxmalısan kompüterə, yəni Android telefonundan söhbət gedir ha. Onu taxmalısan telefon kompüterə, build eləyib applikasiyanı görmək üçün. Yəni yığdığın proqramı. Ya da ki, virtual device. İndi biz ilk olaraq sənin kompüterin göstəricilərinə baxmalıyıq. Bunun üçün keçirik hara? Kontrol panelə. Keç kontrol panelə. Görək sənin kompüterin göstəriciləri necədir? System and security-yə keçirik. Hoş Geri geldin. get. System and security. Sırf o sözə vurur. Geri get. Aha. O şey, tələsmə. O şeydir. Sistemə vurursan. Tələsmə. İşləyəndə tələsmə. Proqramlaşdırma tələsməsin var. Super. Çox qəşəng kompüterim var bu arada. i5-dir. 2 tam 2 GHz yaddaşı var, sürəti var və 16 GB da nədir? RAM-ı var. Yəqin ki də hard diskində yetərlidir. Bir də Windows E ilə. Burada hard diski deyəsən göstərmir. Baxaq. Bir dənə buradan disk PC-yə keç. Yəni my computer deyirlər də buna. Vurdun ora. Okey, hə. 500 GB da yaddaşdır. Bu bilmirəm SSD idi yoxsa HDD idi. Çox böyük ihtimal SSD'dir bu. SSD idi, super. Yəni çox qəşəng. Yəni bu sənin artıqlaması ilə işi görəcək. Bağla bunları X vur düşsün. Yolumuza davam eləyək. Virtual dev bunu niyə biz niyə buna baxdıq? Bunu ona görə baxdıq. Şey virtual device qalxanda elə bilirsən kompüterin içində bir dənə Android qaldırırsan. Aydındır mı? Bu sənin RAM-ından vəsaitdən götürür. Ona görə mobil proqramlaşdırmada ona görə telefon çox daha doğrusu kompüterin gücü çox önəmlidir. Game-dir, bir də mobildir. Məsələn məndə Apple-da 16 GB RAM, M1 Pro prosesordur. Yetərincə güclüdür, amma gəl ki oyunlar yazanda kompüter qızır ha. Əməlli başlı çox pis qızır. Niyə? Çünki orada çox böyük realizasiyalar, rendering əməliyyatları gedir. Aydındır? Ona görə. İndi keçin. Next eləyirik. Virtual device nədir? Sənin kompüterin içində açılan bir telefondur. Next eləyirik. Qurulma yolunu göstərir. Next Bunlar nedir böyle? Bunların eləyirik. içerisinde. Bunlar deyir ki, gedib bura düşəcək. Sənin start menu. Ha. Hansı ki proqram? Burada do not Yok, write ihtiyac shortcuts. yoktu. Onu, o Aha. ekranda shortcut yani ekrana ikon yaratmaması için de ihtiyacı yoktu. Koy yaratsın. Aha. Next eləyirik ve yüklenme başlandı. Bir de Bu üzr yüklenme. istəyirəm. Burada mən WhatsApp'da yükləmişəm. Mənə lazımın proqramlar istəyirəm ekrana düşsün. Yadımdan çıxıb. Çoxdan notebook istifadə Tamam. eləmirəm. Onu şey Mükəmməli idi. eləyər indi. Bir dənə bu yüklənənə qədər isə onu eləyər. Aha. Bak. Windows düyməsinə vur. WhatsApp'ın Benim. üstüne sağ klik eləyirsən. WhatsApp var orada. Sağ klik eləyirsən üstüne. Orada şey var. Bir dəqiqə. Move to front. Front'a vur. Move to front. Geldi. Düştü mü ekrana? Ana ekrana.
Yo, Yok, düşmedi. bir dakika. Onda Windows'u ben de unuttum şu an, bir dakika. App setting. App setting'e vur. Bunu desktop'a göndermeyi mi aldı bir elinden? Düşe aşağı bir dene. Windows. Bunu ben bakıp sana diyorum. Olar mı? Çünkü hal-hazırda Evet. unutmuşum. Çoktan da Windows işletmiyorum. Ha, X'e. özüm de taparım Okey. Tamam, devam ile Android'e. bunu. Next eliye. Next. Finish. Hadi telesme. Diyorsun start, ha. Okey. Start ile bitti. Yükleme bitti. Koala yüklendi. 24.1 versiyon. Bu arada ben de geç kaldıran. Ben de koala değil. Bak, bu ekrana düşme dahi yine. Ha. Düşecek. Narahat olma. Aç. Sabırlı. 10 ekranı çıkardık. Problem değil. Aç sen onu. Nedir o? Okey. Valla İngiliz dilim zayıftı Der ki neyse de sen der kömək mərkəzinə der mesaj göndermek istesen her hansı yaşadığın problemin vardı not Don't danışın fit. bəli şeylədi açılsın STK'ları yazsın tamam tələsmə bu nədir salamlama ekranında hə, next edirik keçirik salamlama ekranında burada customize yoxsa standart deyir standart customize ehtiyacı yoxdur ve standart olarak işte custom nədir sən özünə görə burada bəzi SDK tool'ları yükləyəcəyin deyir emulator yükləyəcəyin emulator bilsən nədir sənin o şeyində proqramın next elə dinin yükləsin indi o başlayacaq böyük yükləmə accept eləyirsən izinləri verirsən görürsən oradan accept elədin sonra Intel Android görürsən ekstra lisenziya var. Ona vurursan bunun üstüne vur. İşaretlediğim yere. Ona da Niye accept. emin onun üstüne ekstra lisans Vergi yanlısını o vurup? böyle diyeyim. Bunun üstüne de vurabilirsin. Bura vursan bir eliysen. İndi düzdü. Bunda bir de Ha ama ha oradan bildim. option'dan eliysen daha mısın? Ha, bunun üstüne İcazı vurduk. accept eledin. Accept ele onu. Bunu da accept edeyim. Okay, finish. Yükləmələr bu Tamam. arka fonda geçsin. Başladı yükləmələr. İstəsən nəyə yüklədiyi və detallı formada bura baxa bilərsən. İndi internet sürətinə görə bu bir yükləmə eləyəcək sənin kompüterində. Aydınım. Və o yükləmələr bitdikdən sonra artıq Android Studio açılmış olacaq. Android Studio açılanda mənə deyərsən. Oldu mu? Okay. Aha. Bunu özümə axıra saxladım ki, bu quraşdırmanı falan da qoy, belə deyim də. Rahat formada şey. Bundan sonraki hissəmiz artık bizim. Bir dakika, pause edeyim ben. Bir dakika. Ben de yine de. Android Studio'nu açıram. Bu arada buradan o tarafa da sende kimidir? Bu sende koaladır. Növbət sefere mən koalanı mən de yükleyelim. Yani user interface'de cüzi farklar olabilir. Mən de növbəti derse kadar koalanı yükleyelim. Mən unutmuşum. İnterfeysinde bir tane farklılığı var bunun. Ben, yok arkada kiçik farklar var ona göre diyelim ki ben koalanı çok büyük fark değil ya bu arada kiçik, çok kiçik farklardı Aha koalanı neyse. yükleyeceğim bakayım Aha. demeli burada ne var ben de indi bu formadadır sende de aynı şey demiyorlar olar ki indi ben de burada bir tane aplikasiya vardı ya şey olur da belə deyim necə deyim, bu formada ekran açılır. Sen de açılanda mesela için sade bir ekran açılacak. Sonra next formasında gelecek. İkinci seferden bu formada açılacak sende de. Aydın da ne inirəm? New project. Bak buradan da new project eləyə bilərəm. Bak file mi var? File'dan da new project eləyə bilərəm. Aha. Burada open var. Open ne inir? Yeni project açılır. Burada recent'de köhnə proyektlerime bakabilirim. Veyahut da eynisi buradan da bakabilirim. Cari anda yazdığım proyektin üstüne buradan klik eləyə bilərəm. Veyahut da burada 3 tane şey var. New project, yeni project yaratmak içindir. Open project, var olan project açmak içindir. Ve get from VCG. Bu nedir? Version control sistemleri. Der ki, version control sistemlerinden ne inmek içindir bunu? Yükleme içindir. Aydındır. Okey. İndi mən new project vururam. New project vurandan sonra orada məndən bir default belə deyəndə template seçməyimi istəyir. Mən burada istənilən bir template seçə bilərəm. Amma izah edeyim burada əsas nədir? Seçəcəyim proqrama görə əsas məsələ burada və istifadə edəcəyim texnologiyaya görə. Empty activity var burada. Bu Jetpack kompozundur bu. Bir də ki
MTV activity var. Və burada məsələn menyular, yəni soldan asılan menyulu template var. Burada digər template-lər var, hansı ki belə deyim də, məsəl üçün burada bas native C-nə, C++-dan daha doğrusu game activity var. Oyun yazanda buradan başlasan, yəni bir çox şeyləri default olaraq özü gətirir deyə deyir ha onu. Aydındır? Bakayım. Və bir də boş var. İstəsən hər şeyi sıfırdan eləyəsən, boş olaraq da yarada bilərsən. Amma biz Jetpack Compose-u saxlayırıq axıra. Jetpack Compose barədə çox yaxşı, necə deyim, şeydir də, bir texnologiyadır da, yəni framework-dür. Kotlin'in framework'udur. Sürətli kod yazmağa imkan verir, amma o növbəti etap. Yəni Kotlin bilmədən onu bilmək olmur da. Empty view activity seçirəm, next eləyirəm. Next elədikdən sonra mənə belə bir ekran açılır. Burada mən artıq proqramım haqqında məlumat verirəm. Deməli nə deyirəm? Deyirəm ki, my application, sən qrupunun adı nədir? Kotlin 2. Qrup olaraq Kotlin 2 qrupudur da, düzdürmü? Doğrudur. Kotlin 2 və yaxud da Kotlin Ali yazıram. Okey. Tamam. Və 2 qoyuram sonuna. Kotlin Ali. Deməli nədir? Bu name-dir, proyektin name-idir. Bu paket neyimi deyirlər buna. Bu arada App Store'da, Play Store'da əsasən, Play Store'da paylaşılanda əsasən bu sənin ID'n olur. Yəni bu unikdir. Təkdir. Unik nədir? Təkdir. Aydındır? Yəni bu təkrarlana bilməz. Okey? Tamam. Bu sənin save olunan location'ındır. Mən hara save eləyirəm? Mən desktop'da bir Android proyekt diye qovluq yaratmışam. Ora save eləyirəm. Bir dənə proyektim var. İndi ikincisini də indi yaradım. Okey. Bunu necə seçə bilirəm? Gəl lan buradan vururam. Lazım olan ünvana gedirəm. O ünvanı seçirəm və open eləyirəm. Açılır. Aydındır? Okey mi? Və bu da proyektimlə. Language, dil olaraq nəyi seçirəm? İki dənə seçim verir mənə. Java, Kotlin. Təbii ki, biz Kotlin'i seçəcəyik. Burada minimum SDK. Yəni minimum SDK nədir? Yəni ən aşağı hansı Android versiyasına görə dəstəklənsin. O da deyir ki, minimum SDK-nı 24, Android 7 qoyarsansa, nədir? 97% cihazda bu proqramın işləyəcək. Aydındır? Okey mi? Tamam. Bunu deyə bilərsən ki, tamam, onda mən bunu lap da aşağıya qoyuram. Məsələn, Android 16-ya falan. Amma belə olan halda bilsən nədir? Bax 100% dəstəkləndi. Amma problem bilsən nə olacaq burada? Problem bundan nə olacaq ki? Bəzi yeni funksionallıqlar gəlib ora proqramada. Məsəl üçün fingerprint, yəni barmaq izi, üz izi, sonra gəlib de, NFC falan bunları dəstəkləməyəcək. Aydındır? Aa, bildim, bildim. Okay. Build configuration language, buna dəymirsən. Bu build etmək üçün istifadə etdiyi configuration language-idir. Və nə deyir? Burayla bağlı sualın yoxdursa keçirik. Ha, bu arada bu 3 etaba bölünür. Com company-ni bildirir. Nöqtə ilə. Bu arada bu hərəsi bir qovluqdur. İndi içəridə görəcəksən. Bu nədir? İkinci sənin paketivin adıdır. Yəni belə deyim də, burada 3 əsas paket adını belə deyim də, əsasən 3 yerə bölürlər. Company olaraq bölə bilirlər. Yəni nə? Məsəl üçün Microsoft Company. İçində Outlook var. Tutaq ki, ikinci şirkətin adı olur əksər halda. Bu da şeyin adı olur. Necə deyim? Proyektin adı. Məsəl üçün Paşa Holding. Burada ola bilər nə? Insurance. Burada ola bilər nə bilim? User Registration. Misal. Aydındır mı? Bu əsasən 3 etaba bölünür, amma 4-5 etapda ola bilərdi. İndi o əsasən 3 etap olur. Aydındır? Amma unikal olmalıdır. Tamam? Tamam. Finish eləyirik. Bu mənə bir dənə default environment yükləyir. Hal-hazırda açılmaz bu proyekt heç vaxtı. Aşağıda yükləmələr bitmincəyə qədər açılmaz bu proyekt. Default olaraq açılıb amma yükləmələr gedir. Okey mi? Ona görə evdə də sən, mən bunu indi sənə niyə göstərdim? Növbəti dərsə qədər, indi yekunlaşdıracağım dərsi yavaş, növbəti dərsə qədər evdə sən özün də şeylə araşdır. Deməli, daha doğrusu araşdırmamışdan əlavə bunu yarat. Görsən bax burada qovluqları görsən, fikir versən ki, qovluqlar yüklənir bura qovluqlar. Hələ də yüklənir. Aydındır? Okey mi? Evdə bunları sən özün də yüklə ki, növbəti etap gələndə da bir də buna vaxt itirməyək. Oldu mu? Mən indi də qoyuram yükləməyə.
Və neynirik? Artıq mən belə deyim də hazırladım proyektimi. Bu günləri kod yazmayacağım səndən. Bu gün sadə gedirik. Əsas mən sənə iki dənə şeyi izah edəcəm. Activity görsən burada. Activity main XML var. Bu sənin UI'ı göstərir. Aydın Ney? UI, User Interface. Aha. Proqramın design hissəsidir. O Figma'da. Sən kod şeyde görməmişsən bunu 100%. Nədir bu? VS Code'da. VS Code'da görməmişsən bunu. Yoxdur bu hissə. Ya. Belki de plugin yükləyib eləmək olur. Ama şeyde yoxdur. Bir de ki, sənin main Kotlin klasın var. Main Activity. Bu sənin isə main. Yəni main nədir? Anı. Əsas Kotlin klasın budur sənin. Okey. Tamam. Bu isə sənin nəyindir? User interface'inde Hello World yazılıb içərisinə. Aydındır? Sən nəyirsən? Gələrik biz application'ı tutaq ki, Ranelia indi bəzi şeylər yüklənmir, yüklənsin. Daha düz yüklənir, hələ yükləmə bitdikdən sonra avtomatik olaraq proqram run olacaq. Daha doğrusu bu ildə olub, bizə göstərəcək de ekranda nəticəni. Bu geçsin, bax hələ də... Bir şey geldi. Windows Command Processor. Bir dəqiqə. Rekordu saxlayaq. Ben elədim, fikir versen. Sen de hemen o programın açıldı burada. Fikir verdin mi? Bu bir tane göstereyim sana. Bir Mən şey. görmürəm də buna görə. Bundan çıxım onu da mən. Bir Çıxım dakika. ondan. Çık ondan. Tezden paylaş. İndi görürsen. İndi görmürəm. Ha, görürəm. Aha. Bax, mən application'ı run elədim. Videoya düşüb. Oradan videodan da baxa bilərsən. Bax, mən application'ı run elədim. Sol tərəfdə balaca bir dənə telefon açıldı və telefonda nəticəni gördüm. Aydın mı? Harada da application dev da burada. Neydi adı? Hello World. Harada da o Hello World? Buradadır. Burada yazılıb. Görürsən, məsəl üçün mən bunu götürüb dəyişib. İndi təbii ki, hələ ki bundan məşğul olmuruq. Ha? Sadəcə indi növbəti etapda mən bunu dəyişib. İndi proqram yığanda da bunu yazacağım. Məsəl salam Əli. Yaddaşa verdik. Gəldi bura neylədi? Yenidən run elədi. Aha, yenidən run elədi. Və nə olacaq? İndi salam Əli çıxacaq ekrana. Gördün? Aydın. Aha. Okey. Biz sadə, hələ ki sadə application yazırıq. Amma hələ ki bizim bura bu hissəyə gəlməyimizə çox var ha. Yəni sən düşünmə ki, Fuso indi başladıq, sabahdan WhatsApp yığacağıq və s. və ilaxır. Bunlar çox asan hissəsidir. Bu işin bu şeylər var bu toolbox deyirlər də buna. Toolbox işin çox asan hissəsidir. Bizə nə olacaq növbə? Məsələn, buton qoyduq bura. Bunlar çox çox asandır ya. Bizə indi Kotlin'in sintaksisini öyrənməyimiz lazımdır. Biz Kotlin'in sintaksisini öyrənə indi. Növbəti etapda artıq nə olacaq? Rahat formada görsən bax butonu qoyduq, save elədik. İndi bu aşağı düşəndən sonra save elədim də belə deyim də. İndi bu dizaynı quracağıq. Növbəti etapda mı gələcək nə? Klasları yazacağıq. Bu butona klik eləyəndə nəsə baş verəcək. Aydındır mı? Ha, o nə olacaq? Növbəti etapımız olacaq. Yəni biz Aa, test üçün. mən Əla. Bunu mən sənə test üçün göstərdim. Aydındır mı? Növbəti Aha. etapda baxacağıq proyektimiz əsas Kotlin'e. Hələ biz 1-2 ay Kotlin'i öyrənəcəyik. Sonda user interface'e gəlib satacaq bura. Okey, sual var mı nəsə? Sualım bir dənə ekranı paylaşa bilərik. Məndə yükləndi Studio Tamam, paylaş. Android. Paylaş ekranı. Ne? Tamam. Ha, görürsen orada ne var? New project var. Görürsen new project'e vurursan. Sonra ne seçsen? Telesme. Empty Empty view beeps activity. activity. Yani seçtin. Ya biz bu bizleri Onlar seçsek. başka framework'tu. Yani orada Ha. birbaşa Kotlin yazıp işletebilmeyeceksen. Ha. Onlara keçəcək ya biz zamanla. Prostelora çox var. Oradan başlayacaq başqa kitabxanalar, sözlər və s. düzülüş Ha, bilmiyorum. komandalar. Aydın mı? Application adı seç. Hətta mən sənin yerim olsam nə edərəm? Ekranı save eləyə bilərsən bunu. Ya da ki, application adını yaz indi. Məsələn, test application. Test application. Tamam.
O isari.com sən də görsən example yazılıb. Onları dəyişə bilərsən istəsən, nə bilim, əlik qoya bilərsən, nə qoya bilərsən. İndi o sənə baxır da, bilincə. Yəni onu dəyişə bilərsən. O Hələ ki example yazılıb. qalsın Hələ ki qalsın. Finish eləyək. Tamam. İndi bu bəzi SDK-ları yükləyəcək. Bu yükləməsi biraz zaman alacaq. Yəni birinci səfər olanda həmişə zaman alır da. Aydın da mı? bunun. Sonra növbəti, məsələn, məndə niyə gəlmədi? Çünki məndə artıq var idi. Aydındır? Sonra növbəti etapda artıq nə edəcəyik biz? Görsən unzip eləyir falan. Növbəti etapda artıq başlayacak kodlamamıza. Tamam? Okey. Sual var mı nəsə? Sualım yoxdur. Qoy bir dənə yüklənsin. Bir şey soruşmak istiyorum. Finish elə. Aha, buyur. Yo, onu kurtaranda sağollaşanda da senden soruşarım. Ya ben. Ha, bu geldi. O yüklənəcək hələ. Bu yükləmələr gedəcək. İnternet su. Bax görsən aşağıda görsən. Aşağı hissəni gördün mü? Bu neydi geldi? Biraz da Bunu... ver. Allah elə. Aha. Firewall'dı. Ona yani. Bu hissiyə bak. Burada yükləmə gedir hələ de. Ha, burada. Görsən. Onlara izin ver. Nə soruşdu izin ver. Narahat olma. Qorxma. Qəti qorxusu yoxdur bunun. Aydındır. Şu hazır. Yavaş yavaş yüklənir Yok, düzünü. sağ taraf var ya bu ise. Bu ise böyle çıkmalıdır yani. Bundan Yoksa bağlı. bağlı. Orada bağlayabilirsen problem değil. Ay, yüklenmez Burada. yüklemeler. Yok yok yok. Orada o trade çıkma işaresi var. O option studiyan bağlı. Daha burana. Yani. Ha, Tabii süper bak olmasın. Android studiyan büyüt. Ha buradan vurup büyütebilirsin. Aha. Okey. İndi bir tane run ile göre. Hala bu yıl gelir orada. Modollar falan yüklenir. Bak bu yükleme bittikten sonra. Biz artık otomatik olarak run eləyə vuracaq, run eləməyə vuracaq, run olacaq. Run burada hansıydı? Burada yuxarı var, yuxarıda var, play düyməsi var o. Üstünün yanında run. Ha bu. Ha. Ama indi yüklənəndə səndən device falan yükləyəcək. O belə deyim də biraz başlanğıcda vaxt alacaq. Aydındır? Bu run elədi nə olacaq onda? Program açılacaq sende. Bu program özü. Bu main activity main'e keç. İndi videoya bakanda bunlara bir de bakacaksın. Not alarsan özünde. Bu activity main nedir? Design hissende. Bunun üstüne klik edin. Ben aranı gör işaretlemişim. Bu yukarıdakini bir tane lağv eləsəydim düşür Onu onu. çek aşağıya. Ha zoom'du bildim. Ben de görsen bir sen de görsenir. Onu çek aşağıya onu. Problem yok. Açıl. Yüklenir hala. Görürsen bu yüklenenden sonra mende olan kimi orada design çıkacak. Aydındır. Yüklənir hələ. Qoy yüklənsin. Tamam. Videonu saxlayalım.